Azərbaycanda ayı 95 premium markalı benzinin qiyməti artırılıb. Benzin 40 qəpik bahalaşıb və yeni satış qiyməti 2 manat təşkil edəcək. Buna qədər litri 1 manat 60 qəpikdən satılan benzinin qiymətinin artırılmasına səbəb kimi dünya bazarlarında müşahidə olunan qiymət artımını səbəb göstəriblər. Belə ki, ayı 95 premium markalı benzin ölkəmizdə istehsal olunmadığı üçün xaricdən idxal edilir. Məhsulun idxal dəyərinin artırılması onun ölkəmizdəki satış qiymətlərinin də artırılmasına səbəb olduğu bildirilib. Qeyd edək ki, hazırda dünya bazarında neftin qiyməti kəskin şəkildə azalaraq 99 dollara qədər düşüb.